Günel həqiqətən mi anasından imtina eləyib? Bir gün məhkəməyə gələndən sonra uşaq fikrini dəyişib. Firəngiz niyə imtina ərizəsini geri götürüb? Elə nişan eləmişdilər ki, uşaq ağız aça bilmirdi. Ölümcül xəstəliklə mübarizə aparan Aytən. Mən bilmirəm, mən səhər o yuxudan ayıla biləcəm, yoxsa ayıla bilməyəcəm. Üzünü görmədiyi valideynlərinin axtarışına çıxdı. Mənə dəstək lazım olanda o valideyn mənim yanımda olmalı idi. 30 illik həsrət bitəcəyimi? Onlara elə bir sözlər deyəcəm ki, onlar özlərindən utansınlar. Bugün saat 16:00'da Sən Axtarıram'da.